YouTube kanalımın daimi ve değerli izleyicileri, Cənub elindən hər birinizi salamlayıram. Bugün sizlərə qış tədarikindən, badımcandan biraz fərqli üsulla həftə becər turşusu hazırlayacağım. Turşu üçün lazım olan tərəvəzləri hamısını öncədən təmiz-təmiz yumuşam. Bizə lazımdır badımcan, yaş nanə, təzə nanədən istifadə edirik. Şirin balqar biber, həm qırmızı, həm yaşıldan istifadə edəcəm. 2 ədəd zövqə görə acı biber də əlavə edəcəm. Cəfəri, sarımsaq, duz və üzüm sirkəsindən istifadə edəcəm. Demək, videomuz uzun alınmasın deyə biberlerimizin öncədən içərisini tumunu təmizləmişəm. Şirin biberlerdir. Həm yaşlı biber, həm də qırmızı biberdən istifadə edə bilərsiniz. Bunları belə ortadan iki yerə bölmüşəm. Doğramaq da zövqdən asılı olaraq necə istəsəz doğraya bilərsiniz. Mən uzun sop formada doğrayıram bunları. Onu da qeyd edim ki, ərzaqları gözə yarı olaraq, yəni burada xala gəldə tərəzi olmadığı üçün mən gözə yarı götürmüşəm, amma dəqiqliklə reseptin videonun alt bölümündə resepti, ərzaqların miqdarını sizlər üçün qeyd edəcəm. Kəmal xala görünməsin, buyurun sizə simavar çayı sizdir. Çox sağ ol, atan, varın. Acı biber də zövqə görədir. Yəni, acılı sevməyənlər əlavə etməyə bilərsiniz. Amma kim ki acı xoşluyur, belə 2 ədəd əlavə edə bilər. Biberləri doğradıq, indi göğətləri doğrayırıq. Göğətləri də çox xırda doğramaq lazım deyil, çünki sirkə də vurulacaq. Çox ölüşməsinlər, biraz iri doğramaq lazımdır. Cəfərləri doğradıq, indi nanələri doğrayırıq. Nanələrimizi də doğradıq. İndi sarımsaqlar da çox xırda sarımsaqlar olduğu üçün çox xırda doğramıram, elə belə. Ortadan iki yerə bölürəm. Turşunun göğərtləri, bir də sarımsağı nə qədər bol olsa o qədər dadlı olmaz. Sarımsaqlar xırda olduğu üçün çox da balaca doğramıram. 2-3 yerə belə bölüb atıram içərisinə. Duz əlavə edirik gözə yarı olaraq. Bir də yarım stəkan 100 qram üzüm sirkəsini əlavə edirik. Bunları yaxşı-yaxşı qarışdırırıq. Bunları yaxşı cana qarışdırdıqdan sonra qoyuruq bir qırağda qalsın. İndi isə keçirik badımcanları doğramağa. Badımcanların baş hissəsini kəsib çıxardırıq. Bir də alt hissəsini belə kəsirik.
İstəsəz zövqə görədir. Qabıqlarını soya da bilərsiniz, amma mən soymuram. Bu formada doğrayıram. Çox xırda doğramırıq, çünki duzlu suda kötlənib, daş altında da qalacaq. Ona görə çox balaca doğramırıq. Xalam gilə mətbəxində işıqlama bir qədər zəif olduğu üçün badımcanların pörtlənməyini tam sona kimi sizlərə çəkib göstərmədim. Qazan içərisində su əlavə edirik və qoyuruq ocağın üzərinə. Su qaynadıqdan sonra gözə yarı olaraq içərisində 3-4 xörək qaşığı duz əlavə edib qarışdırırıq və badımcanları 2 dəfəyə, 3 dəfəyə pörtlədib götürürük. Nə çox yumuşaq bişirmirik, nə də çox bərk saxlamırıq. Orta yumuşaqlıqda badımcanları pörtlədib götürürük. Badımcanlar pörtlənənə kimi mütləq qarışdırmaq lazımdır ki, hər tərəfə eyni bərabərdə yumuşalsın. Badımcanlar gördüyünüz şəkildə bir qədər yumuşaldı, pörtləndi, aş süzənə tökdüm, suyu süzüldü və bunları elə istəsəniz aş süzənin içərisində də saxlaya bilərsiniz. Altına bir boş qab yerləşdirin və üzərinə də bir boş qab qoyursunuz və ağırlıq qoyursunuz, suyu çəkilir. Mən isə belə bir un kisəsinin içərisində yığıram badımcanları və demək ki, kisəni qatlayaraq və belə qoyuruq üzərinə də ağır bir daş. Ağır bir daşı qoyuruq və qalır belə 3-4 saat suyu tamam çəkilir. Badımcanları 4-5 saat müddətində ağır daşın altında saxladıqdan sonra acı suyu tamamilə süzülür gördüyünüz kimi və badımcanları götürürük. Öncədən doğradığımız tərəvəzlərin üzərinə əlavə edib bunları yaxşı-yaxşı qarışdırırıq. Tərəvəzləri yaxşı cana qarışdırdıqdan sonra balona doldururuq. Balonu doldurduqdan sonra tərəvəzlərin az da olsa suyu olur. Həmin suyunu da balonun içərisinə əlavə edirəm. Və əlavə olaraq mən demək 750 qramlıq banka ilə qaynanmış, soyumuş su götürdüm. Və suyun içərisinə bir xörək qaşığı yarım duz əlavə edirəm. Duz yaxşı olar ki, pendir və turşlar üçün nəzərdə tutulmuş duz olsun. Həmin duzdan yoxdursa, qalın xörək duzundan da istifadə edə bilərsiniz. Və duz ilə suyu yaxşı-yaxşı qarışdırıb əlavə edirəm balonun içərisinə və 3 kg-lıq balona mən 1 stəkanda üzüm sirkəsi əlavə edirəm. Burada yarım stəkan üzüm sirkəsi əlavə etdim. Baxdım ki, balon dolmadı, yenidən yarım stəkanda əlavə etdim. Və qapağını qoyuruq, yaxşı-yaxşı bunu qarışdırırıq ki, baxın, biraz belə çalxalamaq lazımdır ki, su ilə üzüm sirkəsi hamısı bir-birinə qarışsın. Əgər sirkəli çox sevmirsinizsə, onda sirkəni azalda bilərsiniz. 3 kg-lıq balona yarım stəkanda üzüm sirkəsi əlavə edə bilərsiniz. Turşunu hazırladıqdan sonra mütləq 5 gündən, 1 həftədən sonra diqqət edin. Əgər balonların ağzı biraz yarımçılıq olarsa, sirkənin canına çəkərsə, onda bir qədər sirkəli su düzəldib, balonun yenidən başını mütləq doldurmaq lazımdır ki, susuz qalıb xarab olmasınlar. Hazır olan turşumuzu 15-20 gündən də sonra nuş edə bilərsiniz və ya sərin yerdə qışa da rahatlıqla saxlaya bilərsiniz. Turşuları mən Bakıya aparacam deyə rezavoyu qapaqla bağladım. Sizlər mütləq rezin qapaqla bağlayın. Sonda isə videonu izləyib, bəyənən hər kəsə öz təşəkkürümü bildirirəm. Sağ olun, yeni videolarda görüşmək ümidi ilə.